Salam kızlar, kanalıma hoş gəlmişsiniz. Bugün də sizlər üçün kanalımda ən çox istənilən ağardıcı maskalardan birini paylaşacağım. Bu maskada effekti çox gözəl olan, yəni sınanmış bir maskadır. Dərinizi ağartmaqla bərabər, həm də yaşlanmanın qarşısını alan mühtəşəm bir maskadır. Bu maska üçün bizə lazımdır çay sodası, qatıq və kraxmal. Kartof nişastası. Belə, keçik hazırlamağa. İlk öncə bizə lazımdır qatıq. Bir çay qaşığı qatıq bizə bəs edir. Və bizə lazımdır bir çay qaşığı soda, çay sodası. Və bizə lazımdır kartof nişastası. Bir çay qaşığı nişasta. Bunları yaxşıca qarışdırırıq. Hər üç məhsul da ağarma effekti yüksək olan məhsullardır. Ağardarkən həm dərini gəncləşdirən, həm məsamələri toparlayan çox əla bir maskadır. Üzdə 15 dəqiqə saxlanılır və həftədə 2 və ya 3 dəfə edə bilərsiniz. Ağarma nəticəsi, yəni 100% dedi ki, dərinizi bir neçə ton ağardacaq. Bədəninin istənilən nahiyəsində də istifadə etmək olar. Bu cür krem halında əla bir maska alınır. Yaxşıca həll edirik ki, soda və kraxmal topaları qalmasın deyə. Çox sadə, çox asan, hər evdə olan məhsullarla alınan bir maskadır. Effekti də 100%-dir qızlar. Bu maskanı həm də nə zaman istifadə edə bilərsiniz? Günəşdən qaralmalar zamanı. Əgər günəşdən qaralmışsınızsa və rənginizi yenidən öz rənginizə qaytarmaq istəyirsinizsə, bu maska sizin üçün əsl ağardıcı maskadır. Mən indi maskamı çəkim göstərim sizə. Hər zamanki kimi əl üstündə göstərirəm. Göz altına çəkmək olmaz qətiyyən, çünki soda var. Çay sodası göz altlarınıza zərər verə bilər, çünki həssas dəridir. Bu cür çəkirsiniz. Üzünüzdə 15 dəqiqə gözləyirsiniz və sonra isə yuyaraq, ilik su ilə yuyaraq çıxarır. Üzərindən mütləq nəmləndirici çəkin ki, dəriniz qurumasın, çünki tərkibində çay sodası var. Belə qızlar, çox mühtəşəm bir maskadır. Əgər evdə əl altınızda bu cür bu məhsulların hər üçündən varsa, mütləq indi elə durub hazırlayıb istifadə edin və nəticəni mənlə də bölüşün. Belə qızlar, kanalıma abunə olmağı, bəyənib paylaşmağı isə hər zamanki kimi unutmayın. Hələlik!